gün Şuşanın çalçağırlı, toybüsatlı günüdür yenə. Azərbaycanın iqid oğullarının canı qanı bahasını azad etdiyi əziz şəhərin. Şuşanın Şuşa uqatı özünə qayıdıb. Şuşa yenə doğmaları, əzizləri ilə qul boyundu. Müzəffər Ali Başkomandan Şuşanı nizama salıb. Şuşanın böyük yadigarlarını özünə qaytarıb. Uzun illərin həsrətindən sonra ilk dəfə Vaqif poeziya günləri keçirilir doğma Şuşada. Bugün 75 yaşı tamam olan görkəmli diktor, xalq artisti Qara Tağızadə də söz sənət sərrafı idi, həm də Şuşanın vurğunu idi, Şuşa həsrətlisi idi. Bu həsrət onun da şiirlərinin sızlayan kəlməsi, hıçqıran səsinə dönmüşdü. Qəlbimdə ömrümün əski göynəmi, kirpiyimdə naşar günlərimin nəmi, gözümdə bütün sevgilərimin xatirəsi, qulaqlarımda anamın arxamca inləyən səsi, üz gözümdə övladlarımın həyat nəfəsi, başımın üstündə ulu tanrım, bir də doğulduğum ev üstü çətirli və bir də ağlar Şuşam kəhliyotu ətirli. Ətrafımda ölümün müthiş qoxusu, içimdə əzizlərimi tənha qoymaq qorxusu, bir ömür yaşadım illər öncə. Amma bu yaşanan ömür Şuşasız oldu. Şuşa niskili, Qarabağ həsrətli oldu. Baxdım həsrətin qara yollarına. Dinləmək istədim kəkliklərin utancaq şərqilərini. Qoxlamaq istədim bağrı qan laləsini vətənin. Çox sevdiyi vətəninin Şuşa həsrəti yoxdur daha. Demək, onun da ruhu şaddır bugün. Görkəmli diktor, əməkdar incəsənət xadimi, xalq artisti Qara Tağızadə. Danışır Azərbaycan Radiosu. Saat 6. Azərbaycan Radiosu uzun illər hər səhər öz verilişlərinə bu unikal səslə başlayıb. O isə sadəcə bununla fəxr edib. Fəxr edib ki, bu sənət məbədinin nəhəng səslər xəzinəsində onun da səsi var. Radioya gəlişi isə tələbə ikən olub. Bakı Dövlət Universitetinin Filologiya Fakültəsində oxuya-oxuya müsabiqə yolu ilə işə qəbul olunub və radiodan ayrılmağı ağlına belə gətirməyib. Bura gəlmirlər, bura düşürlər, buradan bir də çıxmırlar. Bu sənəti doğrudan ürəkdən sevənlər buradan çıxıb gedə bilməyiblər, mən də gedə bilmədim. Heç getmədiyinə peşman da olmayıb və ömrünün yarım əsrdən çoxu burada keçib. Yarım əsrə yaxın diktor, baş diktor, aparıcıların rəhbər və digər vəzifələrdə çalışıb. Xəbərləri oxuyub, müxtəlif yönümlü verilişləri səsləndirib. Qara Tağızadə ali təhsil ocaqlarında dərs deyib, amma daha geniş mənada müəllim olub. Radioda çox milyonlu auditoriyanın müəllimi. Sənətkarlığını isə dövlət yüksək qiymətləndirib. Əməkdar incəsənət xadimi, xalq artisti, prezident təqaüdçüsü idi. 1946-cı il avqustun 30-undan başlanan ömrü 2018-ci il martın 3-ündə bitib. Yox, bitməyib. Ömrü davam edir. Yadigar və unudulmayan səsində, sənətində və bir də xələflərinin ömründə. Firuzə Nadir, Fatimə İsmailova, Xəbərlər.